Şahbuz rayonunun Eyni adlı kəndinin ərazisində yerləşən Ağbulaq istirahət mərkəzinə gələn 30-a yaxın dövlət qulluqçusu və onların ailə üzvləri 2 gün burada yaradılan şəraitdən istifadə ediblər. Mərkəzin ərazisindəki idman qurğuları təbii ki, əyləncənin əsas qayəsini təşkil edib. İstirahət edənlər burada futbol və digər oyunlar oynayaraq istirahətlərini mənalı təşkil ediblər. Burada yaradılan müasir otel və təşkil edilən iaşə xidməti, həmçinin Ağbulağın coğrafiyası, gözəlliyi və təmiz havası hər kəs üçün ən yaxşı istirahət məkanıdır. İş həftəsində belə gözəl istirahət olmaq xoş, adamın ruhunu oxşayır. Valla, çox gözəl bir istirahət günləri keçirdik burada. Bu gözəllikdən dolayı çox təşəkkür edirik bura bu xidməti bizə göstərənlərə. Bu dağların ətəyində belə bir gözəl məskən salınmağı böyük bir layihədir. Ağbulaq istirahət mərkəzində yaradılan infrastruktur burada təkcə gündüzlər istirahətə imkan yaratmır. Həmçinin gecələr də burada istirahət edənlər müəyyən dərəcədə gəzirlər, əylənirlər və ən əsası isə bugün uzaqdan baxanda Ağbulaq işıqlı bir məkanı xatırladır. Üzü qışa tərəf gedən dağların təmiz havası elə ən yaxşı sağlamlıqdır. Bunu da Şərir rayonundan istirahətə gələn Xeyrulla Əliyev deyir. Təəssüratlarımız gözəldir. Hər cür yaradılmış şəraitdən razıyıq. Bundan ikinci ildir. Ailəvi bura istirahətə gəlirik. Yer əylənmək gözəldir bahar çağında, səfalı bir yerdə illər bağında. Bənövşə əlində qaldırsın çıraq, qaranfil gətirsin bahardan sonra. Doğrudan da bura elə qış olmağına baxmayaraq, elə bir ki, bir bahar əhval rüyasını yaradır bizə. Çox gözəldir. Mən bundan sonraki o kətdə, obamızda, o dost-tanışlar da buradakı olan təəssürat haqqında danışacağım ki, mütəmadi olub gəlib elə burada boş vaxtlarını burada keçsinlər. İstirahət zamanı Şahbuz rayonunun musiqiçiləri tərəfindən istirahət edənlər üçün maraqlı konsert proqramı da təqdim olunub. Səməd Canbaxşıyev, Toğrul Qurbanov, Xəbərlər.